Salam, hər vaxtınız xeyir olsun, hörmətli televiziya tamaşaçıları. Dünya televiziyasının efirində DTV aktualı izləyirsiniz. Böyük məmnuniyyətlə bugünkü efirimizin qonağını sizə təqdim edirəm. Qonağımız Milli Məclisin deputatı Yeni Azərbaycan Partiyası Təftiş Komissiyasının üzvü, siyasi elmlər doktoru, professor Elman Məlim Nəsirovdur. İlman Bey, hoş gördük sizi. Hoş gördük. Her vaxtınız xeyir olsun. Hoş gördük. Dünya Televiziyasına hoş geldiniz. Teşekkür ederim. Minnettarım ki, sizə müraciət etdikdə, sizi efirimizə dəvət etdikdə siz bizim için vaxt ayırırsınız. Bəli, zaman işiniz, olan kimi her zaman gəlir. İşiniz çoxdur, ama buna baxmayaraq Dünya Televiziyasını da diqqətdən kənarda saxlamırsınız. Minnettarım sizə. Sağ olun. Professor, icazənizlə söhbətimizə başlayaq. Dekabr ayının 6-sında Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev cənabları ailəsiylə birgə Qubaya səfər etdilər. Cənab Prezidentin hər bir səfəri bir yenilikdən xəbər verir. Regional proqramlar müstəvisindən yanaşsaq, görərik ki, rayonun inkişafında yüksək sürətlə yol qət edilir. Yeni mərhələ başlayır. Buyurun. Bəli, haqlısınız. Ölkə Prezidenti Cənab İlham Əliyevin regionların sosial-iqtisadi inkişafı ilə bağlı sadəcə 4-cü proqramı qəbul edib və o proqramın icrası sürətlə həyata keçirilməkdədir. 2019-2023-cü illəri əhatə edən 4-cü proqram mövcuddur. Və eyni zamanda biz yeni reallıqlarla üz-üzə qalmışıq. Yeni reallıq odur ki, Qarabağın bərpası, işğaldan azad edilmiş torpaqlarımızın bərpası, yenidən qurulması indi həyati əhəmiyyətli məsələyə çevrilir. Və təsadüfi deyildir ki, artıq ondan artıq Cənab Prezidentin Qarabağ bölgəsinə səfərlər reallaşıb. Ancaq eyni zamanda digər ərazilərimizə də, digər rayonlarımıza da bu səfərlər həyata keçirilir və hər bir səfər nəticə itibarilə həmin regionların, həmin rayonların bütün simasının dəyişilməsinə xidmət edir. Həmin rayonların, rayonlarda çox ciddi abadlıq işlərinin həyata keçirilməsi ilə müşahidə olunur. Bu baxımdan Quba şəhəri də istisna deyil. Cənab Prezidentin dekabr ayının 6-sında ölkəmizin birinci vitse-prezidenti Mehriban xanım Əliyeva, eyni zamanda qızları Leyla xanım Əliyevanın iştirakı ilə Quba rayonundan səfəri oldu və bu səfər çərçivəsində də çox mühüm, əhəmiyyətli obyektlərin açılışı reallaşdırıldı. Bilirsiniz ki, bu səfər çərçivəsində Quba rayonunun Olimpiya kompleksinin yenidən qurulması, əsaslı təmiri həyata keçirildi və onun açılışı oldu. Böyük bir məktəbin açılışı oldu. Qonaqkəndə gedən, Qonaqkəndə yol çəkildi və bu çox strateji əhəmiyyətli bir yoldu. Qonaqkəndin yerləşdiyi coğrafi elə idi ki, ora gediş, gəliş məsələlər çox mürəkkəb məsələ idi. Ancaq bu məsələ də həllini tapdı. Artıq Qonaqkənd, Azərbaycan bu qədim bu qəsəbəsinə insanların rahat şəkildə bu yol infrastrukturundan istifadə etməklə gedişi, gəlişi təmin olunub və qəsəbə sakinləri də çox böyük sevinç hissi ilə bunu qeyd etdilər. Cənab Prezidentə çox böyük minnətdarlıq hissin qeyd etdilər və sakinlərlə çox səmimi söhbət oldu. Orada kənd sakini 80-dən çox yuxarı yaşı var, çox gözəl şeirlər söylədi. Cənab Prezident vəsf etdi, Mehriban xanımın fəaliyyətini yüksək qiymətləndirdi. Çox uğurlu bir səfərdir və bu səfər bir daha onu nümayiş etdirdi ki, regionlarımızın inkişafı Cənab Prezidentin diqqət mərkəzində sağladığı ən mühüm məsələlər sırasındadır. Və təbii ki, hər bir səfər dövründə bizim həmin o rayonun ictimaiyyətini, sakinlərini təkcə öz kəndinin qəsəbəsini, rayonun problemləri düşündürmür. O, eyni zamanda insanların bir qlobal baxışı var. İnsanlar Cənab Prezidentə bu 44 günlük vətən müharibəsində qazandığı tarixi qələbə ilə bağlı təbriklərini çatdırdılar. Çox səmimi söhbətləri oldu. Söylədilər ki, Azərbaycan Prezidentinin rəhbərliyi altında bizim şanlı ordumuz doğrudan da tarix yazıb. Elə bir tarix yazıb ki, bu əsrlərlə bu yaddaşlarda həkk olub qalacaq və müasir Azərbaycan dövlətçiliyi tarixində bu elə bir hadisədir ki, inanın ki, yüz illər keçəcək, gəlinələr keçəcək, minilliklər keçəcək, yeni nəsillər formalaşacaq və onlar heç bir zaman bu günü və bu tarixi qələbəni yaddan çıxarmayacaqlar. İnsanlar məhz belə qiymət verirdilər. Və Cənab Prezidentin bu səfəri çərçivəsində Qarabağ məsələsinə toxunarkən post-müharibə dövrünün yeni reallıqları ilə bağlı çox ciddi
mesajlar verdi. Bəli. Çox ciddi. Bu mesajlar həm Azərbaycan ictimaiyyəti üçün idi, eyni zamanda bu Ermənistanın siyasi hərbi rəhbərliyi üçün idi, Erməni ictimaiyyəti üçün idi. Professor, üzr istəyirəm sözünüzü kəsəcəm və deyərdim ki, verilən bu mühüm mesajlar Ermənistanda da böyük rezonans yaratdı. Heç şübhəsiz. Bilirsiniz, bu həm də onu göstərir ki, Cənab İlham Əliyevin çıxışlarını Ermənistanda çox diqqətlə izləyirlər. Çox diqqətlə izləyirlər. İnanın ki, bəlkə onda Paşinyanın çıxışlarını o qədər diqqətlə izləmirlər. Amma Azərbaycan Prezidenti Cənab İlham Əliyevin bütün çıxışlarına diqqətlə baxırlar və nəticələr çıxarırlar. Və bu çıxışında Cənab Prezident hansı məsələləri qoydu? İlk növbədə o məsələni qoydu ki, Azərbaycan bu günləri post-müharibə dövrünün yeni reallığında Ermənistanla əməkdaşlıq xəttini müdafiə edir. O xəttdə sadiqdir. Ermənistana əməkdaşlığı əlini uzadıb. Delimitasiya, demarkasiya məsələlərin həllini istəyir. Eyni zamanda Azərbaycan istəyir ki, nəhayət bu iki dövlətin arasında nəqliyyat kommunikasiyalarla bərpa olunsun. Zəngəzur dəhlisi işə düşsün. Çünki bu təkcə Azərbaycan üçün faydalı deyil, bu həm də Ermənistan üçün əhəmiyyətlidir. Və bu günləri Cənab Prezidentin bu çıxışına Ermənistanda bu reaksiyanın kökündə dayan əsas amillərdən biri onunla bağlı ki, Ali Başkomandanımız çox prinsipial və qətiyyətli bir növbəti dəfə bir mövqeyini ortaya qoydu. Söylədi ki, Zəngəzur dəhlizinin açılması ilə bağlı Ermənistan bizə konkret qrafiki təqdim etsin. Tarix versin. Tarix versin. Bilirsiniz, niyə görə bugün Ermənistanda müəyyən siyasi dairələr həyəcan keçiriblər, çox narahat olmağa başlayıblar, vahimə içindədirlər? Bunun səbəbi onunla bağlıdır ki, Cənab Prezident 44 günü müharibə dövründə də eyni mövqeyini qoymuşdu. Demişdi ki, müharibəni saxlayırıq. Amma bir şərtlə, bizə işğaldan azad edəcəyi ərazilərin qrafikini versin. Hansı ərazini nə zaman işğaldan azad edəcək? Bunu açıq şəkildə söyləsin. Söyləyəsə, qrafiki verəsə, dərhal əməliyyat dayandırarıq. Saxlamadılar, əməl etmədilər, müharibə bir az da uzandı, əlavə qan töküldü və Ermənistan 10 noyabr tarixində kapitulyasiya aktını imzaladı və bildi ki, qrafik təqdim etməsə, bu onun sonunun başlanıcı olacaq. Və indi də görürlər ki, Azərbaycan Prezidenti çox konkret bir məsələ ilə çıxış edir. Zəngəzur dərisinin açılmasına bağlı qrafiki təqdim edin. Həm də ardınca da söylədi ki, biz bunu dinc yolla istəyirik. İstəyirik ki, əməkdaşlıq yolu ilə bunu edəsiniz. Onsuz da biz buna nail olacaq. Onsuz da. Onsuz da biz buna nail olacaq. Artıq orta statistik erməninin şuurunda o mənanı verir ki, 44 günü müharibəni yaddan çıxarmayın. Yəni, xoşluqla gəlin bunu edin. Əks təqdirdə isə dəmir yumruq yerindədir. Bu günləri Ermənistanın Xarici İşlər Nazirliyi absurd bir bəyanatla çıxış edib, güya ki, Azərbaycan hədələyir, güya ki, Azərbaycan təhdid dili ilə danışır və beynəlxalq ictimaiyyətdən kömək istəyir, beynəlxalq ictimaiyyət prosesi cəlb etmək istəyir. Halbuki, belə bir şey yoxdur. Qalib dövlət, siz təsəvvür edin, qalib dövlət, məğlub dövlət əməkdaşlıq təklif edir. Məhz biz deyirik ki, Zəngəzur dərisi açılsın. Məyər bu təkcə bizə faydalıdır. Blokada vəziyyətindəsiniz. Ondan çıxmaq üçün sizə Zəngəzur dərisini açmaq havası kimi lazımdır. Yeri gəlmişdən ki, onu xanım Azərbaycan Xarici İşlər Naziri bu məsələ ilə bağlı artıb bəyanat verdi və həmin bəyanatda göstərdi ki, Ermənistanın qaldırdığı məsələlər tamamilə əsasızdır. Heç bir faktı argumentə söykənmir və Ermənistanın yenidən manipulyativ mövqeyinin, manipulyasiya etmək mövqeyinin ifadəsidir. Azərbaycan işi haqq işidir. Biz post-müharibə dövrünün reallıqlarını yaratmışıq. Yeni reallıqda həllini gözləyən məsələlər var və həmin məsələlərin içərisində bu həm də ki, 10 noyabr razılaşmasında əksini tapmış məsələdir. Zəngəzur dərisinin açılması məsələsi. Və bunu niyə əməl etmişsiniz? O məsələ ki, 10 noyabr sənədində əksini tapıb, Naxçıvanla əlaqələrimizin bərpası, quru yolla, və eyni zamanda bu dəmir yolla, avtomobil yoluna reallaşması deməkdir və Ermənistan bundan yayınır. Ermənistan cürbəcür üsullarla bundan yayınmaq istəyir. Və ona görə də indi bütün məsuliyyət Ermənistanın üzərində düşür. Azərbaycanın dövlət başçısı aydın mövqeyini ortaya qoydu. Mövqe gün kimi aydındır. Mövqeyini bir daha səsləndirirəm. Biz Zəngəzur dəhlizinin açılmasını istəyirik. Və təkcə istəmirik. Könül xanım, bu istiqamətdə Azərbaycan prinsipal addımlar da atır. Bilirsiniz ki, Naxçıvanda artıq Ordubad-Naxçıvan dəmir yol xətti bərpa olunub, tam orada həllini gözləyən məsələ artıq həllini tapıb, bu yolun problemi yoxdur.
Eyni zamanda biliriz ki, deməli, Horadizdən Ağbəndə qədər dəmir yolu xəttinin çəkilməsi həyata keçirilir. Ağbənd artıq Zəngəzurda Ermənistanın sərhəd nöqtədir, ərazi vahididir. Və bu işlər, bu istiqamətdə işlər də gedir. Deməli, Naxçıvan yolu hazır. Horadizdən Ağbəndə kimi yolun çəkilişi reallaşır. Söhbət ilk növbədə dəmir yolu xəttindən gedir və eyni zamanda avtomobil yolu xəttindən gedir və qalır 40 kilometrlik Zəngəzur dəhlizi. Bunun açılmasına niyə mane olursunuz? Niyə imkan vermirsiniz ki, o reallaşsın? Bu ki, sizin üçün də çox xeyirlidir, çox faydalıdır. Səbəb odur ki, Ermənistanda bu günləri revanşist qüvvələr var. Paşinyanı ittiham edirlər ki, sən belə bir addım atsan, bu növbəti kapitulyasiya aktı olacaq. Onlar vahimələndirən odur ki, Şərqi Zəngəzur var, gör bu yol açılsa Qərbi Zəngəzur da Azərbaycana keçəcək və s. bu kimi ittihamlar. Halbuki Azərbaycan dövlət başçısı dəfələrlə qeyd edib ki, bəli, Zəngəzur da bizim ərazimizdir. 1920-ci ildə haqsız olaraq Azərbaycana ayrılıb, alınıb Ermənistana verilib. Ancaq bizim bugünkü reallıqlarda heç kimin torpağında gözümüz yoxdur. Bəli. Biz Ermənistandan Zəngəzuru, Qərbi Zəngəzuru tələb etmirik. Biz əməkdaşlıq edirik, yəni həmin yoldan istifadə edək, bizə də faydalı, Ermənistana da faydalı, üçüncü tərəflərə də bu faydalıdır. Ancaq hələ ki, Ermənistan dediyim kimi beləcə qərəzli mövqədən çıxış eləyir. Ancaq Qubada cənab prezidentin səsləndirdiyi bu prinsipial və qətiyyətli mövqi Ermənistanda doğrudan da vahimə yaradıb. Qorxuya düşüblər ki, Azərbaycan prezidenti yenə də yumruğunu havada silkələdi. Dedi ki, dəmir yumruq yerindədir. Ağlınızı başınıza yığın, papağınızı qarşınıza qoyub düşünün. Bir dəfə düşünmədiniz, başınıza biabırçı məğlubiyyət gəldi. Yenə də mi növbəti məğlubiyyət yaşamaq istəyirsiniz? Yəni, bu qədər aydın mesajlar verilib. İndi necə deyirlər, top Ermənistanın qapısındadır. Adımlar atsınlar, əməkdaşlıq əlinə əllərini uzatsınlar və belə olan vəziyyətdə regionda davamlı sülh və təhlükəsizlik üçün çox ciddi bir mühit formalaşmış olacaq. Aydındır. Elman müəllim, Azərbaycan Respublikasının prezidenti İlham Əliyevin təşəbbüsü ilə qoşulmama hərəkatının parlamentlər şəbəkəsi təsis edildi. İstərdim bununla bağlı söhbət edək. Buyurun. Bəli, Gönülxan, tamamilə haqlısınız. Mən deyərdim ki, bu növbəti tarixi hadisədir. Məlum olduğu kimi 2019-cu ildə, oktyabr ayının 25-26-sında Azərbaycan paytaxtında qoşulmama hərəkatının sadəcə 18-ci sammiti keçirildi. Və həmin sammit çərçivəsində Azərbaycan prezidenti Cənab İlham Əliyev unikal bir təşəbbüslə çıxış etdi. Mənası da odur ki, qoşulmama hərəkatına üzv olan dövlətlərin parlamentlər şəbəkəsi yaradılsın. Belə bir təşəbbüsdən çıxış etdi. Bu təşəbbüs noyabr ayının 28-sində Madrid şəhərində, İspaniyanın paytaxtında 50-yə qədər ölkənin və 200-ə qədər nümayəndənin iştirakı ilə keçirilən qoşulmama hərəkatının parlament şəbəkəsinin təhsil iclasında reallaşdı. Yeri gəlmişkən, həmin təhsil iclasına sədirliyi də Azərbaycan Respublikası Milli Məclisinin sədri, hörmətli Sahibə xanım Qafarova həyata keçirildi. Və bu tədbirdə xanım spiker bir giriş nitqi ilə çıxış etdi və bu nitqdə bu addımın atılmasının şərtləndirən amillərə aydınlıq gətirdi. Yəni, heç bir addım təsadüfən baş vermir. Bu günləri ölkə prezidenti cənab İlham Əliyev qoşulmama hərəkatına sədrilik edir. Azərbaycan dövləti bu sədrliyi dövründə çox unikal, çox tarixi əhəmiyyətli təşəbbüslərlə çıxış edib. Və bu təşəbbüslərdən biri də məhz bu şəbəkənin yaradılması ilə bağlıdır. Həm də hörmətli Sahibə xanım Qafarova çıxışında vurğuladı ki, biz qoşulmama hərəkatının 60 illiyini qeyd edirik bu illəri. 1961-ci ildə yaradılmış təşkilatdır. Və bu təşkilatın 60 illik dövrünə fikir versəniz, ona şahidlik edəcəksiniz ki, dövlət və hökumət başçıları səviyyəsində zirvə görüşlər keçirilir, mühüm qərarlar qəbul edilir və bu günləri qoşulmama hərəkatı beynəlxalq münasibətlər sistemində özünə layiq yer tutur. Amma fikir verirsiniz, dövlət və hökumət başçıları səviyyəsində. Bəli. Yəni, icra qurumları səviyyəsində bu həyata keçirilir. Yaxşı, biz qoşulmama hərəkatının daha da onun fəaliyyətini genişləndirmək istəyirik, dərinləşdirmək istəyirik, onun məsuliyyət dairəsini artırmaq istəyirik, beynəlxalq sülhə və təhlükəsizliyə töhfəsini daha da miqyasını genişləndirmək istəyiriksə, deməli, burada müəyyən boşluq var. O boşluq nədədir?
60 il ərzində qoşulmama hərəkatına üzv olan dövlətlərin parlamentlərinin birləşdirən, onların əməkdaşlığını şərtləndirən bu parlamentlər arasındakı münasibətləri yeni baxışı sərgiləyən, onu bir platformaya çevirən addım atılmayıb. Vahid platformadan çıxış etmək üçün real işlər görünməyib və bu real işlərin görülməsinin təşəbbüskarı kimi Azərbaycan Prezidenti Canan İlham Əliyev çıxış etdi və hörmətli Sahibə xanım Qafarova da bu məsələləri öz çıxışına vurguladı və qeyd etdi ki, Azərbaycan qoşulmama hərəkatı çərçivəsində Canan Prezidentin təşəbbüsü ilə çox mühüm layihələrə imza atıb və xanım sədri onları sadaladı, onların mahiyyətini izah etdi. Bu ilk növbədə bugünkü reallıq odur ki, bizim qoşulmama hərəkatına sədirliyimiz sadəcə adi bir dövrə təsadüf eləmir. Faktiki olaraq dünya 3-cü dünya müharibəsinin üz-üzə qalıb. 5 milyondan çox insan bu müharibədə dünyasını dəyişib. Söhbət pandemiya ilə müharibədən gedir. 250 milyondan çox insan bu xəstəliyə yoluxub. Bu doğrudan da 13-cü dünya müharibəsində müqayisə edilməsi məntiqidir. Bu reallıqda biz qoşulmama hərəkatına sədrlik edirik. Və bu sədrliyi dövründə hörmətli Sahibə xanım vurğular ki, Azərbaycan Prezidenti unikal bir təşəbbüs edərsidir. Deyir, gəlin, təkcə milli səviyyədə bu bəlayla mübarizə aparmayalım. Yəni, hərəmiz özümüzə qapınıb mübarizə aparmayalım. Gəlin, səylərimizi birləşdirəyin. Birgə beynəlxalq səyləri ortaya qoyalım. O səylərin koordinasiyasını yaradalım. Onu əlaqələndirəyin. Necə? Bunun üçün Canan Prezidentin təşəbbüsü oldu ki, BMT Baş Məclisinin xüsusi sessiyası keçirilsin. Keçən ilin 2-3 dekabrında bu reallaşdı. 150-dən çox dövlət bu ideyanı müdafiə etdi. Eyni zamanda, hörmətli bizim parlamentimizin sədri başqa bir unikal təşəbbüsdən də bəhs etdi. Bilirsiniz, bayaq söylədiyim kimi, 50-yə yaxın ölkə 200-dən çox nümayəndə iştirak edir. Bu, beynəlxalq kürsüdən səsləndirdi ki, Madrid şəhərində. Bu günləri bu qlobal bəla ilə, pandemi ilə mübarizə prosesində bizim üzləşdiyimiz ən böyük çətinliklərdən biri bilirsiniz, nə ilə bağlıdır? Bu, vaxtı ilə peyvəndin əldə edilməsi ilə bağlı idisə, çünki peyvənd yox idi. Amma bu günlər ən böyük bəla oldu ki, bir peyvənd milləsiliyi var. Deməli, varlı dövlətsənsə, sənin pulun varsa, peyvəndi əldə edəcəksən və yeri gəlmişkən ona 11 inkişaf etmiş dövlət bütün peyvəndlərin 75%-nə sahiblik edib. Kasıb dövlətlərin payı 2%-dir. Yəni, bu bir hesab edən ki, böyük bir ədalətsizlikdir. Və bu reallıqdan çıxış edərək Azərbaycan Prezidenti həm BMT-nin İnsan Hüquqları Şurasının da bu ildə müvafiq qətnamənin qəbul edilməsindən nail oldu və eyni zamanda noyabrın 17-sində BMT-nin baş məclisi yenə də Azərbaycan təşəbbüsü ilə qoşulmama hərəkatı adından növbəti qətnamə qəbul etdi. Mənası da odur ki, pandemiya ilə mübarizə şəraitində gəlin ədalətli olalım, gəlin peyvəndlərə əlçatanlığı təmin edəyən, bərabər əlçatanlığı, qiymətlər elə olsun ki, kasıb da onu ala bilsin, varlı da onu ala bilsin. Bu, çox ədalətli bir davranışdır. Bu davranışı Azərbaycan dövləti, onun rəhbəri qoyur və hörmətli Sahibə xanım da bu tədbirdə iştirakçı dövlətlərinin, nümayəndələrinin, parlament rəhbərlərinin, parlamentarilərinin diqqətinə bu məqamlar çatdırdı ki, Azərbaycan belə bir siyasəti həyata keçirir. Doğrudan da bu çox mühüm hadisədir və eyni zamanda hörmətli Sahibə xanımın çıxışında o da vurgulandı ki, bugünkü dünyamızda əslində beynəlxalq hüququn təminatı məsələsində ciddi problemlər var. Bugünkü dünyamızda güclüsən, haqlısan prinsipi hökm sürür. Bugünkü dünyamızda ədalətsizlik baş alıb gedir və bugünkü dünyamızda dünyamızın nizamının pozulmasına səbəb olan əsas məsələdir ki, o ədalət prinsipi pozulanda, olan dərimiz Heydər Əliyevin sözləridir ki, ədalət prinsipi pozulanda hər şey pozulur. Beynəlxalq siyasətdə bu artıq reallaşıb. Bu reallıqlar fonunda Azərbaycan dövləti elə də böyük dövlət deyil, lakin elə təşəbbüslərlə çıxış edir ki, bunu əslində böyük dövlətlər etməli idilər. Bir çox hallarda onlar kənar müşahidəçi statusundan çıxış edirlər. Və bu nöqtəyi nəzərdən təsəvvür edin ki, qoşulmama hərəkatının üzvləri bütün BMT baş məclisinin üzvlərinin 3-2-si deməkdir. 120 dövlət, 193 dövlət BMT baş məclisində təmsil olunur. 3-2-sini təşkil edir BMT-nin, bu ölkələrin, bu 120 ölkənin
parlamentlər şəbəkəsinin yaradılması bu əslində qoşulma mühərrəkatı bandung prinsiplərinə çıxış eləyər öz siyasətini həyata keçirir. Bu prinsiplər nəyi özündə etifa eləyir? Beynəlxalq sülhün və təhlükəsizliyin təminatına dəstək vermək, ölkələrin daxili işlərinə qarışmamaq, və eyni zamanda qarşılıqlı hörmət əsasında münasibətlər tənzimlənmək, qarşılıqlı hörmət və məşqlaşdırıq prinsipinə sədaqət nümayiş etdirmək. Bunlar hamısı bandung prinsiplərindən irəli gələn məsələlərdir. Bax, hörmətli sahibə xanımın çıxışında da əsas tezisi o idi ki, bu deyilən prinsiplər çox gözəl prinsiplərdir, düzdür. Və dövlət hökumət başçıları da bu prinsiplərin təminatı naminə samitlər keçirirlər, qərarlar qəbul edirlər, təşəbbüslərlə çıxış edirlər. Bəs biz parlamentarilərin üzərinə düşür? Biz parlamentlərimiz bu vəziyyətdə biz kənar müşahidəsi statusunda qalmamalıyıq. Biz də öz töhfəmizi verməliyik. Bu 120 dövlətin parlamentləri bir-birinə əməkdaşlıq etməlidir. Vahid platformadan çıxış etməlidir. Qlobal problemlərə qarşı onların həlli istiqamətində töhfələr verməlidir. Bu nöqtəyi nəzərdən həqiqətən də belə bir Madrid görüşündə, belə bir qoşulmama hərəkatının parlamentlər şəbəkəsinin yaradılması bu doğrudan da tarixi hadisədir, unikal hadisədir. Və yeri gəlmişdə onu da söyləyim ki, parlamentimizə rəhbər vurdular ki, gələn illəri parlamentlər şəbəkəsinin növbət toplantısı Bakı şəhərində keçiriləcək və bu bir daha dünyaya Bakıdan çox ciddi mesajların verilməsi ilə yadda qalacaq. Və bu baxımdan da hesab edirəm ki, çox uğurlu səfərdir, tarixi səfərdir və yeri gəlmişkən parlamentimizin son iclasında Azərbaycan deputatlar da istər iqtidar nümayəndəsi, istər olsun bir tərəflər, istər də ki, müxalifət nümayəndələri bir mənalı şəkildə parlamentin rəhbəri Sahibə xanım Qafarovanın Madrid şəhərinə səfəri və bu səfər çərçivəsində keçirilən iclasda qoşulmama hərəkatının parlamentlər şəbəkəsinin təsis edilməsinə bağlı qərarın əldə edilməsini tarixi nailiyyət adlandırıblar və çox böyük uğurlu addım kimi, diplomatik addım kimi qiymətləndiriblər. Bəli, diplomatiya sahəsində qazandığımız növbəti uğurumuzdur. Bəli. Təşəkkür edirəm Elman müəllim. Ətraflı cavab verdiniz. Minnətdaram sizə. Çox sağ olun. Siz də sağ olun dəvətə görə. Hörmətli televiziya tamaşaçıları, qeyd etmək istərdim ki, bugün DTV Aktual'ın qonağı, Milli Məclisin deputatı, Yeni Azərbaycan Partiyası Təftiş Komissiyasının üzvü, siyasi elmlər doktoru, professor Elman müəllim Nəsirov idi. Bir daha sizə öz dərin təşəkkürümüzü çox bildiririk. Bizə ayrılan efir vaxtımız sona çatdı. Dünya televiziyasının efirində DTV Aktualı izlədiniz. Diqqətinizə görə təşəkkür edirik. Sağ olun.